Salam hörmətli izləyicilərimiz. Deməli Hövsan bağları, prokuratura bağları deyilən ərazidə ətraf hər tərəf yaşayış bağlardır. Dənizlə bir 100-150 metr arası. Dəniz də görsənir. Dənizlə 100-150 metr arası. Deməli 6 sot torpaq sahəsidir. Paket kupçalıdır. Paket kupçadır. Evin torpağın qabaq tərəfindən də yol düşür. Arxa tərəfinə də yol düşür. Yəni oradan da qapı qoymaq olar, buradan da qapı qoymaq olar. Ümumi 6 sotdur. 6 sotdur, çox gözəl yerdədir. Ətraf hamısı bağlardır, paket kupçalıdır. Qiymət 60 min manatdır. Kimə maraqlı olsa səhifədə nömrələr var, əlaqə saxlayıb torpağa gəlib baxa bilərlər.